Dayaq hərəkət sistemimizin əsasını onurğamız təşkil edir və onun təbii olaraq əyrilikləri var. Bu əyriliklər normal standartlardan kənara çıxdıqda isə artıq patologiya sayılır. Normal halda onsuz da onurğaya arxadan baxsaq, onurğanın yuxarıdan aşağıya düz bir şəklində uzandığını görə bilərik. Lakin skaliozda fəqərələr həm sağa, həm sola doğru əyrilik göstərə bilər, yer dəyişdirə bilər və hətta bununla birlikdə öz oxları ətrafında rotasiya dediyimiz dönmə hərəkəti baş verə bilər. Normalda onurğa əyrilikləri 10 dərəcəyə qədər skalioz sayılmır, sadəcə asimetri sayılır. Amma 10 dərəcədən artıq onurğa əyriliklərini biz skalioz qrupuna aid edirik və artıq onlar skalioz sayılırlar. Skalioz əyrilikləri dedikdə burada dərəcələr çox önəmlidir. Bəs biz bu problemin fərqində olmaq üçün nəyə diqqət etməliyik? Skalioz özünü hansı simptomlarda büruzə verir? Uşaq ayaq üstə duracaq, yarı çılpaq vəziyyətdə arxadan gözləmləyəcək onurğanı. Əgər çiyinlərində hər hansı bir hündürlük fərqi varsa, eyni şəkildə bu çanaq oynağında, kürək sümüklərində birinin digərinə nisbətən yuxarıda və yaxud da aşağıda olmağına baxacaqlar. Əgər bu sadaladığım simptomlardan biri və yaxud da bir neçəsi varsa, bəli, skaliozdan şübhələnə bilərlər. 10 dərəcədən yuxarı əyriliklər skalioz sayılır. 40 dərəcəyə qədər biz skaliozu müalicə edə bilərik. Bəzi hallarda istisna olmaqla 40 dərəcədən yuxarı dərəcələrdə də fizioterapiya alıb sağaltdığımız pasientlərimiz var. Skalioz həm doğuşdan özünü göstərib, həm də sonradan yarana bilər. Səbəblərə gəldikdə isə anadan gəlmə olan skaliozlar artıq istər-istəməz doğuş qüsurları, təbii ki, ana bətnində müəyyən problemin olmağı, həmçinin genetik faktorlar da təsir edə bilər skaliozun yaranmasına səbəb olaraq. Məsəl üçün spina bifida dediyimiz xəstəlikdə onu skaliozun olmamağı mümkünsüz bir şeydir. Çünki böyüdükcə artıq skalioz mütləq yaranır. Onurğa ətrafındakı əzələlərdə balans olmadığı üçün, güc olmadığı üçün istər-istəməz skalioz əmələ gəlir. Amma yetkinlik dövründə yaranan skalioz isə bizim ən çox rastlaşdığımız, klinikdə ən çox rastlaşdığımız idiopatik skalioz qrupuna aid elədiyimiz skaliozdur. Skalioz müşahidə edən valideyn D vitamini və kalsium çatışmazlığını ilk olaraq göz önünə gətirir. Daha çox narahat olduqları şey D vitamini, kalsium, maqneziyum bunların az olmalıdır ki, yəni illa qorxurlar ki, bunlar skalioza səbəb olurmu? Amma xeyr, tək başına bunlar skalioza səbəb deyil. Mexaniki təsirlərə gəldikdə isə ən çox şikayətlər məktəbli çantalarından olur. Əzələ qüvvətinin gücsüz olmağı və zəif olmağı skaliozun yaranmasına birbaşa təsir edir. Məktəbli çantasının ağır olmağı, səhv şəkildə oturmaq, bir tərəfli misal üçün yazı yazmaq, ayaqda olan müxtəlif deformasiyalar, yəni misal üçün içə basma, çölə basma, ayağın altının düz olması skaliozun yaranmasına səbəb ola bilər. Skalioz vaxtında aşkarlanaraq müalicə olunarsa, qarşısı alına biləcək bir xəstəlikdir. Gecikmiş hallarda isə adətən əməliyyat qaçılmaz olur. Uşaqlara diqqətli yanaşıb vaxtında müayinələri aparmaqla gələcəyimizi sağlam şəkildə böyüdə bilərik.